Sabahınız xeyir olsun, hörmətli tamaşaçılar və studiyada olan dəyərli dostlar. Sabahın xeyir olsun. Sabahınız xeyir olsun. Olduqca maraqlı əslində sujetimizdə mövzuya toxunuldu, əl gigiyenasına toxunuldu. Amma bu aylarda düşünürəm ki, təkcə əllərin təmizliyinə deyil, ümumi orqanizmimizin sağlamlığına da fikir vermək lazımdır. Və bugünkü mövzumuz da düşünürəm bir çoxunun ürəyincə olacaq. Çünki bugün aktual olan bir mövzuya toxunuruq. Revmatik xəstəliklərdən, oynaq ağrılarından danışacağıq. Xüsusən bu aylarda çox aktualdır. Yəni əslində biz düşünürük ki, qış aylarında daha çox təsadüf olunur, yəni ağrılar güclənir, amma hava dəyişdikcə revmatik ağrıların təsiri də özünü göstərməyə başlayır. Mən də qohumlardan çox eşidirəm. Çox adamlarda, xüsusən dəyişkən hava birbaşa revmatik proseslərə birbaşa təsir göstərir. Və bir şey də qeyd etmək istəyirdim ki, daha çox biz düşünürdük ki, 40 yaş, 50 yaş üstü adamlarda çox təsadüf olunur. Ancaq statistika göstərir ki, gənclik və yeniyetməlik yaşlarında da bu ağrılardan insanlar daha çox əziyyət çəkirlər. İlkin olaraq hansı tədbirləri görmək lazımdır? Bizə həkimimiz əlbəttə ki, məsləhətlərini verəcək. İlqar Məmmədov revmatoloq qonağımızdır. Sabahınız xeyir olsun, xoş gəlmisiniz. İlqar Məmm, hansı əlamətlərlə daha çox sizə müraciət olunur? İlk öncə öz təşəkkürümü bildirmək istərdim ki, bu mövsümlə əlaqədar olaraq bu revmatoloji xəstəliklər haqqında bu xəstəliyə toxundunuz. Xəstələr əsasən oynaq ağrılarından şikayətlə müraciət edirlər, revmatizmal xəstəliklər olaraq. Lakin buna qədər artıq bir sıra həkimlərdə olmuş olurlar. Xüsusən də pediatr həkimlərə müraciət etmiş olurlar. Xəstələr, xüsusən də uşaqlar yeniyetməlik dövründə xəstələrin müraciət etdikləri, xüsusən də valideynlərin uşaqları pediatr həkimə müraciət edərək boğazda ağrıdan şikayətləri bildirirlər. Bu boğazda ağrılar daha çox şişkinliklə, ağızdan qoxunun gəlməsi ilə baş verir və müəyyən pediatr həkimin yazdığım dərmanlardan sonra xəstə bu aktivlik fazla getmiş olur. Lakin deyə bilərik ki, müəyyən qripin əlamətləri, məsələn, soyuqda qripin əlamətlərinə qeyd etmək istərdim ki, qrip ilə baş verən boğaz ağrıları daha çox özündə burun axması ilə, gözdə konyunktivin olması ilə bildirir. Lakin infeksiyon mənşəli, bakterial mənşəli, indi qeyd edəcəyimiz streptokok infeksiyasına bağlı olan boğaz ağrıları isə daha çox boğazda şişkinlik ön planda olur. Boğazda müayinə zamanı boğazın badamcıqlarında, girintili çıxıntılı nöqtələrdə ağımtıl sariyaçalar, membran qatının örtülməsi daha çox infeksiya mənşəli olmasını əsaslandırır. Hansı halda, məsələn, revmatizmaya keçir? Bunun statistik məlumata görə, əgər infeksiyon xəstəlik təsdiqlənibsə, boğaz əşməsi götürüldükdən sonra, onda hemolitik streptokok infeksiyası təsdiqlənibsə, 80% hallarda revmatoloji zədələnmə, xüsusən də oynaqda şişkinlik, ağrı olma ehtimalı var. Bu müəyyən latent period keçdikdən sonra baş verir. Adətən 10-14 gündən sonra valideynlərin, uşaqların oynaqlarında ağrılarından şikayət etdiyini bildirir. Bəzən ağrıların bir gün keçdikdən sonra digər oynaqlara, yəni gəzən ağrılar olduğunu bildirirlər. Bəzən diz oynağında, bəzən topuq oynağında zədələnmələrin baş verdiyini bildirirlər. Bu ağrılar periodunda, gedişatında hərarət yüksələ bilər xəstədə. Buna bağlı olaraq bəzən ürəkdə tənginəfəslik, ürək döyüntülərinin artmasından tənəffüs tənginəfəsliyindən şikayət edə bilərlər. Bu xüsusi önəm veriləsi haldır. Çünki düzgündür, məsələn, biz bilirik ki, bəzən deyirlər ki, 90-95% ürəyə təsir eləyir. Bəli, doğru deyilir. Çünki həm qalıcı, residiv olaraq bir ömür boyu insanda qalan zədədir. Həmçinin də zaman keçdikcə qapaq zədələnmələrinə gətirib çıxara bilər ki, bunda artıq ağırlaşmış hallarda cərrahi müdaxiləyə kimi gedib çıxara bilər. Ona görə də ilkin xəstə müayinəsində bu residivin qarşısının alınması, ikincili profilaktikanın vaxtında aparılması bu kimi halların, ağırlaşmaların qarşısının almasına gətirib çıxara bilər. Havanın təsirini bayaq qeyd edirik, bu nəyindən əlaqəlidir? Bu, bilirsiniz, bütün insan orqanizmin zədəli nöqtələrində hava dəyişikliyi, mövsüm dəyişikliyi əlaqədar olaraq bu xəstəliklər aktivləşə bilər. Xüsusən də bizim revmatizmal xəstəliklər, xronik xəstəliklər olduğu üçün müəyyən zədə nöqtələrində aktivləşmə baş verir. Bu aktivləşmə nəticəsində, xüsusən qeyd etdiyimiz kimi, yaş yüksək həddə olan insanlarda, oynaqlarında baş verən destruktiv dəyişikliklər, hava dəyişikliklərə qədər olar, immunitetin zəifləməsi, nəinki hava dəyişikliyi bura aiddir. Burada stres faktorları da önəmlidir. Stres faktorları digər hallar immunitetin zəifləməsinə gətirib çıxarır ki, bu xəstəliklərin baş qaldırmasına, aktivləşməsinə gətirib çıxara bilər. Hansı hallarda mütləq həkimə müraciət eləmək lazımdır? Bütün hallarda müraciət edilməsi daha məqsədə uyğundur. Çünki göz bəzən asimptomatik gedən, yəni simptomları bürüzə verməyən revmatizmal xəstəliklər gələcəkdə ağır fəsadlar verə bilər. Xüsusən də oynaqlarda qeyd etdiyimiz revmatizmal xəstəliklər barəsində danışırıqsa, əgər uşaq, xüsusən də yeniyetməlik dövründə valideynlərin
uşaqların diz oynağının şikayetlerinden... Bir sözlə diqqətli olmalıyıq. Diqqətli olmalıyıq. Əsas uşaqlara və elə yerin söz beylər diqqətli olmalıyıq. Biz sizə təşəkkür edirik. Təşəkkür edirik. Çox sağ olun. Minnətdarım. Çox sağ olun.